بسم الله الرحمن الرحيم قال امام جعفر الصادق عليه افضل الصلاه والسلام الرجل ثلاثه قائل واحمد وفاجر امام جعفر الصادق عليه السلام بيقوله دي ان 3 يعني Birinci qismi aqil idi, ikinci qismi axmaqlar idi, üçüncülər isə fojurlar idi. Allah bu fojurların sifətindən bizləri saxlasın. Fal aqilu in kannama azaba va inna taqa asaba. Aqil insan o insana deyirlər ki, soruşsun, cavab verir, danışanda da düz danışır. Bu ağıllı insandır. Va in semi'a dha'aba. İşitdiyi də əzbərləyir, yəni hifz eləyir. Belədir. Burda ənənənsə amala gətirəcək. Wal ahmaqu intakallama azala, va in haddatha zahala, va in hamala ala laqabi fa'ala. Amma ahmaq o insana deyirlər ki, ağar danışsa tələsər. Yəni danışanda tələsər, elə heç bilməz, yerli-yersiz gəldi danışar. Bir iş də görsə, elə həmişə o işin nəticəsi pis alınar. Şəriətdə belə Səfeh belə bir termin var. Şəriət deyir ki, səfehin əmli onun sahibi kimdirsə musadire etməlidir. Onun təsadzufun özündə saxlamalıdır. Buna lazım olan qədəri verməlidir. Yəni o 1 milyon da versin, bu gündə xərc edəcək, 1 man da versin belədir, deyə xərc edəcək. Onun termini yolu bulduğu çi ki, ki, sahibi kimdirsə bunu musadire etməlidir. gündəlik qədərini belə deyə verməlidir. Vallahi Nasreddin bu günləri özün axmalığa qoydu, cədalığa qoydu, başladı bazarda dilənməcə. Gördünc bu Vallahi Nasreddin idi də, yəni dilənəcidir, belədir, nəyə bir belə eladı? Biri buna 2 dənə sikkə göstərdi. Biri qızıl, biri gümüşdü. Hansını istəsən götürəcənsən. Vallahi Nasreddin gümüşü götürdü. Məsələn, səhər gəldi başqası da bun 2 dənə sikkə göstərdi. Biri qızıl, biri gümüş. Hansını istəsən götür. Yenə gümüşü götürdü. Elə bu cür nə bir xeylə hissəsini doldurdu. Günlərin bir günü dedi ki, ay, biri dedi ki, ay məla, sən elə həmişə biz ikisi keç göstərirsən. Biri qızıl, biri gümüş. Elə sən həmişə gümüşü götürürsən. Dedi, niyə gümüşü götürsən? Dedi, mən sən kimi məhəmmədəm, həmişə qızılı götürəm amma deyək ki, bu pulu çoxdur. Gümüşü götürürəm, bu götürməhligimlə nə qədər var divət çəkirəm. Molla Nasraddin bununla bizi başa salmaq istədi ki, yəni azla qanı olub. Soxa qaçmır. Azla qanı olmalı belə deyək. Ola ki, biri üz istəyirəm evdarvanla savaşıb. Nəsə sözdə də səhv gəlir. Çiyidir, çiy səndə günah yoxdur. Anam o vaxt mənə demişdi ki, saqqəllərə vermədin, başını yondurmadın. Amma mən başımı yondurdum filan və həmin dedi, "Madə anın sənə uşaq vaxtı bu tərbiyəni vermişdi, bən niyə evləndim?" yemin vallahi evlənməsəm sən evdə qalacaqdın ona görə evləndim ki sən evdə qalmayansan. Peyğəmbərimiz də İmam Cəfər Sadıq (ə.s.) da buyurdu ki, insan 3 növ. Biri ağıldı, yəni ağıllı insandır, ikinci axmaq insandır, üçüncü fəcirdir. Fəcir İmam buyurdu ki, va in etma innahu khanak va in hadasathu shanak. Dir əgər ona etibar qazansan sənə xəyanət eləyəcək. Sözdə danışanda həmişə sənin ziyanova danışacaq facir bıdır. Bu gün Allah rəhmat eləsin, şəhid mütaharrinin bir kitabı var, Quranla tanışdıq. Bunu elə-belə nəzər keçirdim. Gözəl bir mövzüyə gəldi çapdı. Məfhum budur, deyir fikir vergilən peyğəmbərlərin zamanına, Əli Əl-Həsəmin zamanına. Peyğəmbərlərin zamanında neçədənə müharibələr oldu və neçə müharibənin hamısında da belədir qılıç vuran Həlaləllə salam idi və həmişə də qələbiyyət olurdu. Amma peyğəmbərdən sonra yenə həmin Əli idi, həmin qılıç məqlub idi, həmin Əli idi vururdu, amma müharibələrdə deməli açovə də məğlub məğlubiyyət olmadı. Qələbiyyət üzr istərim olmadı. Elə məsəl Sufi müharibəsi Şurənan oldu. Obsə Şurənan oldu. Ardasa məğlubiyyət demək onlar qələbiyyət demək olmaz. Görəsən səbəbi nə idi? Həmin Əli həmin al, həmin qılınc, həmin etiqad, amma birində qələbiyyət vardı, birində məğlubiyyət vardı. Gözəl bir dənə bir mövzıya toxunulur orada. Mövzu uzundur, mən bu tələş demişəm, 40-ın deyirəm sizə. Dedil, "Cüm peyğəmbər vuruşanda kafirlərlən vuruşurdu." Ona görə qələbiyyət var idi. Amma Ələyləssalam munafıq və munafıqlarınla müna vuruşurdu. Ona görə qələbiyyət yox idi. Çünki munafiq Hacir o adamdır ki, İslam libası geyir. İslam libası geyir, amma İslamın ziddini işləyir. Elə bu günə kənarı Əl-Ələsin zamanından nəşimiz var içində. Gəldilər valalarımızı tüklər evin içindən oğurladılar ki, məktəb açın. Düzdür, düzdür. Biri 20 il bunla qalıb. Hamımıza fəxr elədilər ki, mənim uşağım litseydə oxuyur, harda oxuyur. Və nəticəsi gəldik dorçuluqla qıtardı. Vəhabilər soçsun qeyrilər çox. Mən munafiqdir. Ona görə Əl-Ələysəlam onun nə qədər müharibə elədi, qalıbiyyət çox da olmadı. Niyə? Çünki Əl-Ələysəlamın yanındakı hər bir dənə sufiyə müharibəsi elə biləm kifayət idi. Eləcə ki, qılınclar qorana, nizalara keçildi. Əl-Ələysəlam dedəşi ota biziz qurd ondan vuruşa bilmədik. Əl-Ələysəlam dedi, çiy vuruşmaq lazımdır. Bunlar munafiqlərdir, bunlar sifətə girirlər. Cəmat dedik ki, yox biz bunlarla da vuruşa bilmədik bir hadisimiz var. Deyər, Malicəncilərə Allah rəhmət eləsin. Malicəncilərə sifariş göndərdilər Ələhəlsəlam dilindən ki, daim muharibəni saxılacaq. Malicəncə dedi, gedin Əliyə deyin ki, bir dəvənin suvarmaqlığı qədər qalacağı bayraqlı sancaq. İndi bir dəvənin neçə saatı suvarırlar, neçə dəqiqəyə suvararlar bilmirəm. Dedi, bir dəvənin suvarmaqlığı qalıçı, o vaxt mənə versinlər, mən qılın çəkim bununla da qutarım. Yəni bayrağı sancırıq amma xavariclər nə bilim Əl-Ələysəlləm ətrafındaydı amsı deyəndə yoxu öldürərlər Ali sənə sifarişində təzədən Əl-Ələysəlləm sifariş göndərdi ki, mal şəhzadə deyəndə muharibədən sağ olsun süt bağlayıram. Sülhü də bildizdə axırda da Muaviya dedi ki, o üzüyü çıxartdı dedim ki sizin sözü üzüyü çıxartdım, sizin sözlədə də bucuna çıxartdım. Ona görə ən pis sifət münafiq, ondan sonra facir insanlardadır. Allah belə insanların sifətindən bizləri sağlasın. Çünki bunlar İslam libası geyiblər, danışıqları Quran, din, peyğəmbər hədisidir, amma içərləri isə heç bundan belə deyə xəbərləri yoxdur. Assalamu alaykum və rahmatullah və bərəkətu